YouTube kanalımıza abone olun. Sumqayıt mühafizə polisi xidmətdə olarkən silahından açılan atəş nəticəsində həlak olub. Yeniyavaz.com xəbər verir ki, bu barədə Dün Mətbuat Xidmətindən məlumat verilib. Bildirilib ki, bugün saat 11 radələrində Sumqayıt Şəhər Mühafizə İdarəsinin əməkdaşı polis baş serjantı Rahib Mütəllimov xidmətdə olarkən xidməti silahı ilə ehtiyatsız davranması nəticəsində açılan atəşdən xəsarət alıb. Hadisə nəticəsində Mütəllimov vəfat edib. Hazırda məsələ araşdırılır.